Gədəbəydə. Yaz gəlibdi, tez gəl deyir. Bənövşəyə baş əy deyir. Nərgiz gülü dəvət edir, deyir, gəl gəl, Gədəbəydə. Yayda qanlıya çıxasan, gəlin qayaya baxasan, buzxanadan buz qırasan, möcüzədir, Gədəbəydə. Çəmənlikdə uzanasan, rəşidi xatırlayasan, dağları da oxuyasan, ilham alın, Gədəbəydə. Mərd oğullar məkanıdır, qəhrəmanlar diyarıdır, erməni də bacarmadı, igidlərlə, Gədəbəydə. Təbiətin gözəl çağı, Fatma dəmir heyran qaldı, coşdu bu şeiri yazdı, durma ili Gədəbəydə.